Azərkosmos olaraq həm ABŞ-da, həm də Rusiyada keçirilən konsert müsabiqələrində şahidi olduq, oradan təcrübə topladıq və nəhayət 2018-ci ildə Təhsil Nazirliyi ilə birlikdə həmin müsabiqəni Azərbaycanda keçirməyə başladıq. Təhsil Nazirliyi və Azərkosmos Açıq Səhmdar Cəmiyyəti birgə keçirdiyi Cansat Azərbaycan 2019 Tələbə Model Peç müsabiqəsi çərçivəsində baş tutan festivalda müsabiqənin layihələndirmə mərhələsini uğurla keçən komandalar iştirak edib. Festival çərçivəsində Azərkosmos və Rusiya Federasiyasının Kassiopeya fondunun mütəxəssisləri tərəfindən müsabiqə iştirakçılarına daşıyıcı raketlərin strukturu, xüsusiyyətləri və iş prinsipi barədə təlim verilib. Təlim əyanı olaraq raket modelləri üzərində keçirilib. İlk öncə konsert modeli yerləşdiriləcək daşıyıcının daxilinə. Ondan sonra mühərrik taxılacaq, bərkidiləcək və 30 metr məsafədən bu daşıyıcılar buraxılacaq. Təlim mərhələsi bitdikdən sonra iştirakçılar Azərkosmos Açıq Səhmdar Cəmiyyətinin əsas yerüstü PEK idarəetmə mərkəzinin ərazisində raket modellərinin real uçuşunun şahidi olublar. 4, 3, 2, 1, start. Hündürlüyü 120 cm, çəkisi 1000 qram olan raketlər 300 metr yüksəkliyə qədər qaldırıldı. Səmaya buraxılan raketdən ayrılan PEK modelləri vasitəsilə yerüstü stansiyaya siqnal telemetriyaya ötürülüb və ərazinin hündürlüyü, temperatur və təzyiqini müəyyən etmək mümkün olub. Qeyd edək ki, bu ilin iyun-iyul aylarında final mərhələsi keçiriləcək. Cansat Azərbaycan 2019 müsabiqəsində iştirak edən komandalar artıq sərbəst olaraq hazırladıqları PEK modellərini raket daşıyıcılara yerləşdirəcəklər və həmin raket daşıyıcılarını səmaya buraxacaqlar. Vüqar Qurbanoğlu, Vüsal Vidadoğlu, Hümbət Məmmədov, Azərtac.